Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun tam üstündə sizlər üçün 3 otaqlı, gözəl proyektdə təmir olunmuş 3 otaqlı evimizin təqdimatını edəcəm dəyərli izləyicilərimiz. Evimizin qonaq otağından başladıq. Bu arada evimiz 65 kvadratdan ibarətdir. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Çox ideal bir təmirə sahibdir evimiz dəyərli izləyicilərimiz. Liftli binada yerləşir. Suyu, qaz, işığı hər biri də öz qaydasındadır. Burada gördüyünüz kimi yataq otağımızı görə bilərsiniz. Qonaq otağımız hər bir əşyaları ilə birlikdə satılır evimiz. Girişdə sağda yerləşir mətbəximiz, gördüyünüz kimi səliqəli tavanda led işıqlar, eyni ilə də qonaq otağında da led işıqlardan istifadə olunub və burada ikinci yataq otağımız, gördüyünüz kimi baxın belə bir səliqəli ikinci yataq otağımız və son olaraq da sanuzel hissəmizi görə bilərsiniz. Burada həm evimiz, həm binamız yeni təmirdən çıxıb. Evlə bağlı kimin nə sualı olsa, səhifəmdə olan əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 070 447 17 14. Bizi izlədiyiniz üçün çox sağ olun.